Ermənistanın baş naziri Nikol Paşinyan dünən Sünik bölgəsinə gedib. Lakin səfərlə bağlı məlumat ciddi şəkildə gizli saxlanılıb. Hətta təhlükəsizlik qüvvələri bu barədə son anda məlumat alıblar. Yol polisinə isə səfərdən yalnız yarım saat əvvəl hökumət başçısını müşahidə etmək göstərişi verilib. Üstəlik Paşinyanın etibar etdiyi polis məmurlarına Zəngəzura getmələri əmr edilsə də səfərin məqsədi barədə heç bir məlumat verilməyib. Səfərdən bir gün öncə Sünik bölgəsinin polis idarəsinin rəisi, müavini, eləcə də Gorus və Qafan polis idarələrinin rəhbərləri gözlənilmədən dəyişdirilib. Sözü gedən bölgə icmalarının bütün rəhbərləri əvvəllər açıq şəkildə Paşinyanın istefasına tələb ediblər. Nikol Paşinyanın bölgəyə gəlişi bu dəfə də etirazla qarşılanıb. Sünik sakinləri bugün baş nazirin bölgəni tərk etməsini tələb edərək etiraz aksiyası keçiriblər. Etirazçılar səlahiyyətlilərin və şəxsən Paşinyanın Azərbaycan prezidentinin çıxışlarına susmasına görə qəzəblənirlər. Buna görə də küçələri bağlayaraq Paşinyanın kortecinin keçməsinə icazə verməyiblər. Aksiya zamanı polislə sakinlər arasında qarşı durma yaranıb. Son vəziyyət polis əməkdaşları tərəfindən nəzarətə götürülüb. Minayə Zamanova, Baku TV.